Və mən dəfələrlə həm Laçından, həm digər o vaxt işğal edilmiş rayonlardan köçkünlərlə görüşəndə onlara ürək dirək verirdim. Deyirdim ki, qayıdacağıq, qayıdacağıq. Görürdüm ki, son vaxtlar ümidlər biraz səngiyir, bu da təbiidir. Yəni 30 ilə yaxın. Bunu anlamaq olar. Amma deyə bilmirdim ki, nə vaxt qayıdacağıq, necə deyə bilərdim. Amma bilirdim ki, qayıdacağıq və əgər indi 11 il bundan əvvəlki görüşün indi video yazısına baxsanız görərsiniz ki, demişdim ki, qayıdacağıq və Laçında daha gözəl evlər tikiləcək. Bax, belə də oldu. Ona görə sizin üçün və sizin kimi keçmiş köçkünlər üçün şərait ən yaxşı olmalıdır, ən gözəl olmalıdır ki, siz uzun əzablı illərdən sonra burada rahat yaşayasınız. Bunu da biz çalışacağız ki, bundan sonra da təmin eləyək. Mən sizi təbrik edirəm, həm qayıtmağınız münasibəti ilə, həm bayram münasibəti ilə sizə can sağlığı, uğurlar arzuluyorum. Sağ olun.